Salam. Yəqin ki, Azərbaycanda bir radyo tezlik almağın nə qədər mürəkkəb bir proses olduğunu düşünmüsünüz. Amma narahat olmayın. Bugün biz bu prosesin bütün incəliklərini birlikdə addım-addım aydınlaşdıracağıq. Gəlin ən təməl sualdan başlayaq. Hər gün istifadə etdiyimiz, amma heç vaxt görmədiyimiz bu radio dalğaları əslində kimindir? Cavab əslində çox sadədir, amma bir o qədər də vacibdir. Bu dalğalar heç kimin şəxsi mülki deyil, onlar hamımıza, yəni xalqa aiddir. Onlar həyati, amma eyni zamanda məhdud bir milli sərvətdir. Məhz buna görə də dövlət onu çox ciddi şəkildə idarə etməlidir. Yoxsa təsəvvür edin, radiolar, mobil telefonlar, təcili yardım xidmətləri hamısı bir-birinə qarışar, tam bir xaos yaranardı. Bu radio tezlik spektrumunu ən yaxşı necə anlamaq olar? Gəlin belə təsəvvür edək. Bu, görünməz bir daşınmaz əmlak bazarıdır. Dövlət bu bazarda torpaq sahələrini, yəni tezlikləri müəyyən məqsədlər üçün icarəyə verir. Deməli, siz icazə almalı, icarə haqqı ödəməli və təbii ki, müəyyən qaydalara ciddi şəkildə əməl etməlisiniz. Baxın, bugün nələrdən danışacağıq? Əvvəlcə bu görünməz resursun nə olduğunu anlayacağıq, sonra icazəni kimin verdiyini öyrənəcəyik, müraciətdən yekun qərara qədər bütün yolu izləyəcəyik, fərqli istifadə növlərinə baxacağıq və sonda sizi gözləyən qaydalar və öhdəlikləri müzakirə edəcəyik. Hazırsınızsa başlayaq. Yaxşı, bəs bu mürəkkəb prosesdə əsas söz sahibi kimdir? İcazə üçün kimin qapısını döymək lazımdır? Deməli, bu prosesdə 3 əsas oyunçu var. Ən yuxarıda əsas qərarverici orqan radio tezliklər üzrə Dövlət Komissiyasıdır. Onlar hansı tezlik solaqlarının istifadəyə veriləcəyinə dair ümumi icazəni verirlər. Sonra Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi bütün prosesə ümumi nəzarəti həyata keçirir. Və nəhayət, bütün praktiki işləri görən Dövlət Radio Tezliklər İdarəsi, yəni qısaca DRİ var. Qeydiyyat, müqavilələr, gündəlik idarə etmə, bütün bu işlər onlardadır. İndi isə gəldik ən maraqlı hissəyə. Yəni, siz müraciət etdiniz, bəs sonra nə baş verir? Sizin müraciətiniz hansı mərhələlərdən keçib yekun qərara çevrilir? Qanunvericiliyin 2.1-ci maddəsində də aydın şəkildə deyilir ki, hər şey rəsmi, yazılı bir müraciətlə başlayır. İstər böyük bir telekommunikasiya şirkəti olun, istərsə də fərdi bir şəxs, ilk addım budur. Gəlin bu səyahəti addım-addım izləyək. Birincisi, siz bütün texniki detalları ilə birlikdə müraciətinizi komissiyaya təqdim edirsiniz. İkincisi, komissiyanın katibliyi sənədlərinizi yoxlayır və işin texniki tərəfi üçün DRİ-dən rəy alır. Üçüncüsü, toplanmış bütün sənədlər komissiya üzvlərinə göndərilir. Dördüncü mərhələdə komissiya rəsmi iclasda toplanıb yekun qərarını verir. Beşincisi, müsbət cavab aldıqdan sonra 10 gün vaxtınız var ki, DRİ-yə müraciət edib konkret tezliklərinizi qeydiyyata alasınız. Və nəhayət son addım, DRİ ilə müqaviləni imzalayıb ödənişi edirsiniz və rəsmi icazəniz artıq sizin olur. Yaxşı, bu qədər proses, bəs nə qədər gözləməli olacaqsınız? Qaydalara görə komissiya sizin müraciətinizə ən gecə 2 ay ərzində cavab verməlidir. Yəni, bu gözləmə müddəti üçün rəsmi bir çərçivədir. İndi gəlin çox vacib bir məqama toxunaq. Bütün tezliklər eyni məqsədlər üçün deyil. Onlar fərqli kateqoriyalara bölünür və bu həm ictimai xidmətlər, həm də milli təhlükəsizlik üçün olduqca önəmlidir. Deməli, radio tezliklər 2 əsas rejimdə istifadə olunur. Birincisi, mülki, yəni birgə istifadədir. Bu, kommersiya və ictimai məqsədlər üçündür. Məsələn, bizim istifadə etdiyimiz mobil şəbəkələr, dinlədiyimiz radiolar, baxdığımız televiziyalar, bütün bunlar mülki istifadəyə aiddir və DİRİ tərəfindən idarə olunur. İkinci növ isə xüsusi istifadədir. Bu tezliklər yalnız strateji dövlət orqanları, yəni Müdafiə Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidməti kimi qurumlar üçün ayrılıb və onların fəaliyyəti üçün toxunulmazdır. Yaxşı, bəs hansı konkret cihazları işə salmaq üçün mütləq şəkildə rəsmi icazə almalısınız? Gəlin o siyahıya bir nəzər salaq. Baxın, Nazirlər Kabinetinin 480 nömrəli qərarı bu məsələni dəqiq müəyyənləşdirib. Bu siyahıdakı cihazlar üçün icazə almaq şərtdir. Peyk və radio-relé stansiyaları, radio baza stansiyaları, yəni bizim gördüyümüz mobil operator güllələri, radio yayım ötürücüləri və gəmi stansiyaları. Tutaq ki, bütün mərhələləri keçdiniz və icazəni aldınız. Elə düşünməyin ki, iş bununla bitdi. Əksinə, əsas məsuliyyət elə indi başlayır. Gəlin istifadəçinin üzərinə düşən öhdəliklərdən danışaq.
Bu görünməz əmlakdan istifadə təbii ki, ödənişlidir. Necə ki, bir əmlakı icarəyə götürəndə pul ödəyirsiniz, burada da eyni məntiq işləyir. Təriflər bir dəfəlik və ya dovri, yəni aylıq və ya illik ola bilər. Ödənişin məbləği isə sizin istifadə etdiyiniz tezliyin təyinatından, sayından və zolağının enindən asılıdır. İcazəni əlinizdə saxlamaq üçün bir neçə qızıl qaydaya əməl etməlisiniz. Birincisi, radio mübadiləsi zamanı məxfiliyi qorumaq. İkincisi, yalnız sizə verilən icazənin şərtləri çərçivəsində fəaliyyət göstərmək. Üçüncüsü, nasaz və ya sertifikatı olmayan avadanlıqları qətiyyən istifadə etməmək. Və ən əsası, sizin fəaliyyətinizin digər istifadəçilərə maneə yaratmadığından əmin olmaq. Bəs icazənizi hansı hallarda itirə bilərsiniz? Baxın, qanunvericilikdə bir neçə ciddi səbəb göstərilib və bunlara çox diqqətli olmaq lazımdır. Əgər sizin əsas biznes lisenziyanız ləğv olunarsa, icazəniz də qüvvədən düşür. Təsdiq aldıqdan sonra bir ay ərzində DRI ilə müqavilə bağlamasanız, icazəniz ləğv edilə bilər. 2 il ard-arda istifadə haqqını ödəməsəniz və ya sizə ayrılmış, tezlikdən 3 ay heç istifadə etməsəniz, yenə də icazənizi itirə bilərsiniz. Bunlar qırmızı xətlərdir. Beləliklə, radiotezlik almağın bütün prosesini başdan sona izlədik. Amma bütün bunlar bizi son və vacib bir suala gətirib çıxarır. 5G, əşyaların interneti kimi texnologiyaların həyatımıza sürətlə daxil olduğu bir dövrdə mövcud qaydalar gələcəyin innovasiya tələblərinə cavab verəcək qədər çevikdirmi? Bu həqiqətən də üzərində düşünməyə dəyər bir sualdır.